El-Mehdi, El-Mehdi qadi qali və nəcisə rəsulullah. İhya-i Kerm. Hər kəs belə bir kimsəni diriltsə, ölümdən qurtarsa, o bütün insanları diriltmiş kimi olur. Əl-Maidə 32. İmam bu ayənin təfsirində buyurur. Onu zəlalətindən qurtarıb hidayətə düzgün yola çıxarmış kimi. Olur işinizin nəticəsi belə olur. Məsələn, bir nəfər namaz qılmayandır. Onu namaza gətirdin, onu diriltdin. Kim onu diriltsə, bütün insanları diriltmiş kimi olur. Və ya bir nəfərin imam zamandan xəbəri yoxdur. İmamla onu tanış etdinsə, İmam haqqında ona məlumat verdinsə, deməli onu diriltdin. O bütün insanları diriltmiş kimi olur. Bu məsələ üzərində dayanmağınızı da qənimət hesab edin. Həyatınızı təkcə minbərə qulaq asmaqda keçirməyin. Gəzin, görün kimin dərdi var. Kim xəstədir, ona yardım edin. Orda mühüm olan budur ki, qayidarkən bu rəvayəti sizə şamil etmək mümkün olsun və siz bu rəvayətin mariz nümunəsinə çevrilə biləsiniz. Kim yaxşı bir adət yaradarsa, ona əməl edənin savabı həmin şəxsə çatar. Buna hazır şəxsləri, müəllimləri tapın, onları öyrədin. Onlar da öz növbəsində uşaqları başa salsın. İş budur. Bu edilməlidir. Etməsəniz bunu əldən verdiyiniz üçün çəkəcəyiniz peşmançılıq sizi çaresiz vəziyyətə salacaq. Ya Muhammed. Qəflətdə olanları və iman gətirməyənləri işin bitmiş olacağı, haqqəsab çəkilib, möminlərin cənnətə, kafirlərin isə cəhənnəmə girəcəyi peşmançılıq günü, insanın pis əməllərinə görə peşman olacağı, lakin bu peşmançılığın heç bir fayda verməyəcəyi qiyamət günü ilə qorxurdu. Məryəm 39. Mən orada bir qadına, qadına aid məsələləri öyrədə bilərdim, amma öyrətmədim. Əgər məsələ ilə tanış olsa idi, bir ömür namazı düzgün qılardı. Öyrətmədim, namazlarını batil etdi. Bunun peşmançılığı sonra insanı çaresiz vəziyyətə salır. Ola bilərdi ki, mən Orda bir müəllimi əvəz edəm və o bir məktəbi tamamilə dəyişdirsin. Uşaqları namazla, Əhləbeytə qarşı sevgi ilə tanış etsin. Fəütə verilən bu şeylərin peşmançılığı insanı çaresiz bir duruma salır. Elə bir iş görün ki, bu səfərdən peşman kayıtmıyasınız. Yani ölenden sonra dünya adlı mekanı ettiğiniz seferden peşman dönmüş olmayasınız. Gece gündüz gücünüz çattığı kadar bu istikamette iş görün. Üç şey temin olunmalı, hayata geçirilmelidir. Birinci, fikhi meselelerin təlimidir. namaz, oruç, insanların hüququyla bağlı məsələlər izah edilməlidir. 2-ci əqidəvi məsələlərdir. Etiqadla bağlı məqamlar gücləndirilməlidir. Hər axşam bir imam haqqında söhbət edin. Siz gələndə həmin insanlar 14 məsunu tanıya bilsin. Minhacım Min hacın müqəddiməsini götürüb hər axşam 14 məsumun həyati haqqında insanlara danışın. İmam Həsənin kəraməti, əxlağı, sülhü, bəyanatı. Beləliklə bütün imamlar haqqında orada müxtəsər məlumat var. Bu məlumatları insanlara çatdırın. Bu bəhslər içərisində ən əsası şübhələri dəf etməkdir. Xəstələri sağaltmaq lazımdır. Baxın görün birinin xəstəliyi varsa, onun ruhuna mikrob, rəsvəsə şübhə düşübsə, onu aradan qaldırın. Əgəyidi, gözəl əxlaqı və fiqhi hökmləri öyrətməklə ona fikri və mənəvi qida verin. Dinin tamamı bu 3 kəlmədədir ömrünü belə başa vursanız, demək həyatdan maksimum istifadə etmisiniz. Bura gəlirsən, daha sonra çıxıb işinin dalınca gedirsən. Xəbərin yoxdur. Rəvayətdə deyilir ki, qiyamət günü əməl dəftərini verəcəklər. Görəcək ki, bu nədir. Elə əməllər yazılıb ki, heç vaxt etməyib deyəcək ki ay Allahım bu işləri mən etməmişəm cavab görəcəklər ki sən filankəsi hidayət etmisən o bu işləri görüb və bu əməllərin savabını həm ona həm sənə yazmışıq onların qıldığı hər namaz sizin də əməl dəftərlərinizə yazılacaq oruç tutmayan sayənizdə oruç tutsa savabı həm ona həm də sizin əməl dəftərinizə yazılacaq xülasə onu demək istəyirəm ki qədrini bilsəniz böyük bir xoşbaxlıq sizə nəsib olub rivayətdə deyilir qiyamət günü bir dəstə insan məhşərə mələklərin qanadı üstündə gəlir Məhşər əhli təəccüblənər ki, görəsən bunlar kimdir ki, mələklərin qanad üstündə gəlib. Onlara cavab verilir ki, bunlar o kəslərdir ki, Ali Məhəmmədin yetimlərini şərdən qoruyublar. Yəni bunların əqidəsini əllərindən almaq istəyənlərdən onları həfs ediblər. Bunun qarşılığı isə odur ki, Həmin insanlara müəllimül xeyr deyəcəylər. Xeyr müəllimi ləqəbini daşıyan İsa ibn Məryəm olmuşdur. Müəllimül xeyr nədir? Dinin ehkamı onun haqq olan əqidəvi məsələləri barəsində başqalarına öyrədən həmin şəxsə xeyr müəllimi deyəcəylər. Göylerde ve yerlerde olan her bir şey onun için istiğfar edecek. Böyle istiğfardan sonra hiçbir günahı kalmayacak. Bu sefer böyle bir seferdi. Siyedin ki bu işi hem özünüz göresiz hem de başkalarını buna sövgedesiniz.